Hacı Perviz. İsterdim ki sözü size vereyim. Sizin musiki tövbenizi eşideyim. Onun ardınca ise bizim burada çok sevdalı bir kardeşimiz eyleşip Mirelem Mirelemov. Yəqin ki bu ad birçok insanlara tanıştı ve onun güzel bir ifası getmelidir ona göre. Sonra ise Buta instrumental ansamblını bu sahneye davetleyeceğim. Hazırlaşsınlar. ...062 Çeşka, 895 Hunda, 238. Xayiş edirəm, təcili olaraq yaxınlaşaq, çox xayiş edirik. Biz bu gözəl günümüzü istəyirik ki, yalnız mahnılarla, musiqilərlə davam etdirək. 062 Çeşka, səndir qardaş. Yox. 895 Hunda, səndir. Yox. 238, o da səndir. Kimindirsə xayiş edirəm. Davam edək. Hacı Perviz, buyurun.
Come on.
Hacı Perviz. Nagra Ceyhun Dağlı. Udarnik Hacı Eyvaz. Zərbidə Mehman. Qoşa Nagrada Eldəniz. Və bizim gözəl sənətkarımız Cəmal bəy. Bir alqışlar gəlsin, var olun, təşəkkürlər, minnətdaram. Və təbii ki, bizim Natiq qardaşımız, yorulmayasınız. Var olun, çox sağ olun. Gözəl, gözəl günümüz davam edir. Şən günümüz, mahnılarla, musiqilərlə dolu günümüz davam edir. Musiqili yoldaşlarımız çoxdur, sənət yoldaşlarımız çoxdur. Hər birini salamlayıram. Salamlamadığım kimlər varsa hamını salamlayıram. Onların övladları üçün olsun bu gözəl günlə. Bugün gözəl bir gündür. Ekanın ən həyəcanlı bir günü olan övladının, Marif balanın kiçik toyudur. Və bu sevinci onunla bölüşən bütün hamıya bir daha təşəkkürümü bildirmək istəyirəm. Var olun ki, vaxtınızı ayırıb gəlmişsiniz. Var olun ki, bugün yaşanan Qarabağlarda musiqi dünyasındasınız. Və nə yaxşı ki, burada varsınız. Mən bayaqları söylədim ki, bizim bu gözəl musiqi dünyamızda bütün janrlara müraciət olunacaq. Və təbii ki, mən söz vermişəm, bizim burada Mirələm, Mirələmov iştirak edir. Rica edirəm, Mirələm, səni bura dəvətliyim. Dəvətliyim ki, sənin gözəl ifanı eşidək. Dəvətliyim ki, o gözəl ifalarla bizi öz dünyana aparasan. Sözün əslində, muğam özü bir dünyadır. Amma hər kəsən bu muğamı öz ifası ilə öz dünyasını yaradır. Və bu dünyadan biri də Mirələmin yaratdığı dünyadır. Odur ki, xoş gəlmişsən, buyur qardaş. Çox sağ ol, Elnur. Var olasan, həmişə xoş günlərdə olasan. Mən də salamlayıram hər bir kəsi, bütün dostları, musiqiçi yoldaşları. Xoş görmüşük hər bir özü. Allah-u Teala bütün balalara qismət eləsin inşallah bu toydan. Və subay qardaşlarımıza Allah-u Teala böyük toy qismət eləsin inşallah iştirak edək. Eka qardaşımı təbrik edirəm, gül balonu xeyrin görəsən. Gözlərində çıraq olsun, inşallah böyük toyuna gələcək. Allah mübarək eləsin, Allah xeyir versin bu işinizə. Oh.
eşki mülkünden carım özünü şahı bilir. Eşki mülkünden carım özünü şahı bilir. Məni dərviş deyəz hüsnünə məddahı bilir. Etmişəm ta ki zənəxdan uva gizlincə nəzər. Etmişəm ta ki zənəxdan uva gizlincə nəzər. Nə bəlalər gələcək başıma Allahı bilir. Çeşmi cadusu könül mürğünü əfsunə salıyan. Çeşmi cadusu könül mürğünü əfsunə salıyan. Cahı bilmir özüm. Thank you.
Musiqi soltu çəkib Ruhu gətirmiş bədənə Deyilib hacıya bu söz Deyilib hacıya bu söz Onu billah bilir Çeviri ve Altyazı M.K.
çekmez sağılmayız. Başımı qanla da görün. Seyda doğranın arınzı kimi bu dil zayalayar. Seyda yamalayan Seyda doğranın arınzı kimi bu dil zayalayar. Əcəl ol Yusuf məyən Əcəl ol Yusuf məyən Bəzmi Züleyha də görüm Ax, ay, aman, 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 aman Aman ayda da xaca yayılmın Kəzafələr düzüm, düzüm Alkışlar gelsin, rica edirəm. Gözəl ürəyinə görə var ol. Ramin qardaşım, Ramin qardaşım var ol, minnətdarım. Allah sənə də can sağlığı versin. Gözəl ifalar, gözəl musiqilər. Ona görə musiqiçi toyu, bax, bu qədər sevimli olur, bu qədər əziz olur ki, adi toylardan fərqi də odur ki, məhz bu gözəl gündə, təbii ki, hamı xüsusi bir hazırladığı, xüsusi bir öz dünyasından, heç bir yerdə ifa etmədiyi musiqilərmi, mahnılarmı, muğamlarmı? Bax, burada nümayiş etdirir, bu da insana xüsusi bir zövq verir. Və bu zövqlərdən biri də Mirələm bizə yaşatdı. Mirələm, var o, minnətdarım. Mən istərdim ki, burada dostlarımızı görüm, onları salamlayım. Xalid qardaşımı salamlayıram, Nağara. Elnur qardaşımı salamlayıram. Sonra Zakiri salamlayıram buradan. Sezəni, yəni yerliyi də, yəni bunu biləsən. Həm də mənim qrup yoldaşım Xalid. Yəni, 4 il bir yerdə Xalidlə aktor sənətini öyrəndik. Sonra mən aparıcı oldum. O da musiqiçi. Var ol, salamlayıram səni, xoş gəlib, səfa gətirmişsən. Bütün qonaqlarımız, hər birinizə xoş istirahatlar arzulayıram. Və istərdim ki, bütün hadisələr bir-birinə qarışırdı. Yəni, şad nə varsa hamısını söyləməliyik. Bu ayın, yəni avqust ayının 16-sında... Elə bax, bu məkanda, Qarabağlarda bizim dostumuz Tural Gəncəlinin övladlarının kiçik toyu olacaq. Bilməyənlər bilsin, bilməyənlərə xəbərləsin. Tural Gəncəli bizim çox sevimli, istedadlı dostumuzdur və onun babalarının da gözəl günü məhz burada yaşanacaq. Hamı dəvətlidir və həmçinin bir neçə saatdan sonra, yəni artıq 12-ni keçəndən sonra bizim çox istedadlı musiqiçimiz, klarnet ifaçımız Seymur Kərimovun ad günüdür. Gəlin, bir alqışlayaq Seymuru. Seymur Kərimovun ad günüdür, təbrik edirik. Yəni, ya sabah, ya bugün, heç bir fərqi yoxdur. Ad günün mübarək olsun, can sağlığı arzulayırıq. Canın sağlam olsun ki, hər zaman belə şad günlərdə, gözəl günlərdə o nəfəsinlə, o klarnetlə, o barmaqlarınla bizə gözəl anlar, gözəl musiqilər bəşiləyəsən. Var ol, deyirəm. Və təbii ki, Seymurun da rəhbərlik etdiyi buta instrumental ansambl var. Mən bu ansamblla bir neçə dəfə rastlaşmışam və istərdim ki, hal-hazırda mən həmin o buta instrumental ansamblının üzvlərini bura dəvətləyim. Cəhun, sən qalırsın. Emin buradadır da, Emini gördüm. Emin buradadır. Nəbi? Hə, Nəbi. Zərba. Fərid.
Ferdi kardeşim seni de hoş gördük. Cemal kardeşim seni de hoş gördüm. Cemal kardeş de eyleşeyim. Urfan kardeşim seni de hoş gördük. Ben isterim ki onlar şimdi hal hazırda hazırlaşırlar ve təqribi bu bir dakika yakın çekecek ve bu vaxt ərzində bizim dahi sənətkarımız diyeceğim. Bizim xalq artistimiz. Yani bütün o fəxri adları saymağa ihtiyac yoxdur. Çünkü onun öz adı bütün bu gözəl adlara bərabərdir. Avtandil İsrafilov, alqışlayaq. Bizim gözəl sənətkarımız. Var olun, Allah sizə can sağlığı versin. Xoş gəlib səfa gətirmişsiniz. Nə yaxşı ki varsınız, nə yaxşı ki bu musiqini yaşadmışsınız və sizin musiqiyə olan sevginiz inanın ki bu gənclərə keçib. Və əgər bugün qarmon sənəti yaşayırsa, inanın ki, bunun əsas səbəbkarı sizsiniz. Avtandil müəllim, var olun deyirik sizə. Allah sizə can sağlığı versin. Və təbii ki, artıq bizim buta instrumental ansambla hazırdır. Emin gəldi. Emin gəldi. Xoş gördük. Belə. Her şey hazırdı. Böyle. Biz bu kadar danıştık. Təqdim elədik. Değerli buta instrumental ansamblını. Ve tabii ki bu instrumental ansambl ifasından sonra müzikçilerimiz var. Ürək isteyen insanlara erişebilirler. Yer değişebilirler. Bizim sənətkarımızı dəvətləyəcəyik. Onun da güzel, sehirli parmağlarından çıkmış olacak musiqiləri eşitmək istərdi bugün. Çünkü bizim bu Eka kardeşimiz için böyle bir fəxirdir ki bizim Azərbaycanımızın fəxri olan Avtandil müəllim onun övladının gözəl günündə iştirak edir. Marif kardeşim, Marif bala, sənin bir daha təbrik edirəm. Gecikən dostlarımız var da, yəni ki, işlərlə bağlı. Bax, bizim Marif balamız budur. Bu gözəl balanın bugün kiçik toyudur. Bir daha alqışlar gəlsin bu gözəl balamıza. Allah can sağlığı versin. İnşallah onun böyük toyunda elə hamılıqla bir yerdə iştirak edək. Marif dayıya da buradan bir daha can sağlığı hazırlayırıq. Noruz baba, Allah sənə də can sağlığı versin. Belə, Seymur Kerimov və onun rəhbərliyi etdiyi Buta instrumental ansamblı. Thank you.
Teşekkürler. Ve bir kompozisyon da var. Orada ise bize Nebi lazım olacak. Nebi'ni davetliyir İbrahim. Nebi davet olunur. Nebi gelene kadar ben isterim ki aziz dostlar bir şat haber de verip size. İnşallah avgust ayının 22'sinde Bakı Şadlık Sarayı'nda bizim istedatlı musikçimiz, dostumuz Şahov'un toy olacak. Alkışlar gelsin. Ve bunu birden buradan söyleyeyim ki bilmeyenler bilsin dostlar. Şahov özü buradadır. İnşallah avgust ayının 22'sinde Bakı Şadlık Sarayı'nda bu güzel günü yaşanacak. Tebrik ederim. Hoşbaxt olayım kardeş. Bu güzel günün mübarek olsun deyirəm. Ve tabii ki Buta İnstrumental Ensemble öz ifalarını devam ettirir. Nebi artık gelip çattı. Nebi salamlıyoruz seni. Hoş gelip sefa getirmişsin. Buyurun. Thank you.
Teşekkürler, var olun, minnettarım. Bu da instrumental ensemble. Var olun, teşekkürlerimi bildirmek istiyorum. Bu alkışlar sizindir. Bir daha söyleyeceğim. Seymur Kerimov klarnette, Nebi, Zerba, Emin, Eldeniz, Cemal, Urfan. Bu da instrumental ensemble.
start sizindir değerli musiklerimiz. Azerbaycan'ın ne kadar zengin musikleri var, ne kadar zengin mahalları var ve onları yaşadan böyle genç istedatlarınız var. Var olun diri musiki sənətini, bu muğam sənətini, mahallarımızı yaşattığınıza göre Allah sizi korusun, var olun diri. Ve ben isterim ki bizim rəqqaslarımızı da gördüm burada. Efkanı salamlayıram. Hoş gelip sefa getireyim. Respublikan Emektar Artisti Elnur buradaydı. Elnur'u da salamlayırıq. Bütün değerli musikçilerimizi salamlayırıq. Her biriniz bir daha hoş gelip sefa getirmişsiniz. Seymur bir daha seni tebrik edirik. Ad günü mübarek olsun. Ve tabii ki artık o büyük insan, dahi insan sahnededir. Ve artık hazırlık işine başlayır. Söhbət, xalq artistimiz, sənətkarımız Avtandil müəllimindən gedir. Avtandil müəllim, siz hazırlaşın. Mən bir iki dənə sözümü deyim, sonra sizə söz verəcəm ki, təbrik eləyib, sonradan musiqili təbrik edəcəksiniz. 620 Mercedes kimindir? 620, xahiş edirəm. Yaxınlaşsın 620-yə, çünki bizim Zaur müəllimi biraz yubadır. Zaur müəllim də təcili Mona Lisa'ya gedməlidir. Mona Lisa'nın adından da, o kollektivin adından da ekranı təbrik edirik. Zaur bəy, çox sağ olun, minnətdaram. 529 çeşka var idi, bayağıları idi, indi bilmirəm. Çıxıb, yoxsa orada yaddan çıxıb qalıb. Getdi, minnətdarım. Və bir daha söyleyeyim ki, avqust ayının 22-sində Bakı Şadlıq Sarayında bizim musiqiçi dostumuz, əzizimiz, canımız, ciğerimiz Şahovun toy günüdür. Şahovu təbrik edirik, xoşbəxt olsun deyirik. Avqust ayının 22-sində olacaq. Hə, Ramil qardaşım həmişə hazırdır. Ramil qardaşım burada istirahat edir. Avtandil müəllimin gözəl ifalarından sonra Ramil bəy, rica eləyəcəm sizdən ki, artıq buyurasınız. Və gözəl musiqi tövbənizi bizə təqdim eləyəsiniz. Bir daha hər birinizə xoş istirahatlar arzulayıram. Amma istərdim ki, mən bu Qarabağların bütün rəhbərliyinə minnətdarlığımı bildirim. Amma xüsusilə bugün bu isti aylarda çaya tələbat daha çoxdur. Və o çayçımıza minnətdarlığımı bildirmək istəyirəm. Var olun. Və o çayları bizə təqdim edən qardaşlarımız var olun deyirəm sizə. Çox sağ olun, yorulmayasınız. Bilirəm, bizdən daha çox sizə istidir. Amma gətirdiyiniz o çayla bizə bir sərinliyə bəxş edirsiniz. Var olun deyirəm, çayçımıza, çay bizə gətirən qardaşlarımıza. Təriflədim sizi. İndi çayımızı gətirin. Xahiş edirəm sizə, minnətdaram. Avtandil müəllim, Allah sizə can sağlığı versin. Gəlin bu gözəl ifaya başlamadan öncə sizin təbrikinizi eşidək. Çünki bizim üçün fəxr olar. EKA üçün də. Həm də yazırlar bunu. Buyur, rica edirəm. Baş üstə. Yəni, Avtandil müəllim deyir ki, mənim beynim bu dəqiqə təqdim edəcəyim musiqiyə aiddir. O musiqilər bitəndən sonra yalnız və yalnız təbriki söyləyə bilərəm. Yəni ki, ona görə də Avtandil müəllim bizim sənətkarımızdır. Allah sizə can sağlığı versin, var olun deyirik. ...025 490 nömrəli maşınların sahibləri. Rica edirəm sizdən, artıq dərəcədə. Hələ ifalarımız başlamayıb, ona görə vaxtınız var. 025 490. Xahiş olunur, yaxınlaşın, geri verin, yol verin, sonra tezdən gəlin, əyləşin burada. Thank you.
Müstandil müəllim, hazırıq mı? Bir alqışlar gəlsin gözəl sənətkarımıza. Aydın qardaşım, siz də xoş gəlib, səfa gətirmişsiniz. Buyurun.
Thank you.
Thank you.
Sanatkarımız Aftandil İsrafilov. Var olun. Aydın Bey, Xidmət Bey, size de dərin təşəkkürümü bildirik. Ve tabii ki bizim Cemal kardeşimiz. Var olun, minnettarım size. Yorulmayasınız deyirəm Cemal kardeşim. Var olun, teşekkür ederim Nadi kardeşim size de. Ve tabii ki bizim Cavan Cemal Bey'e de teşekkürümü bildirmek istedim. Çok sağ olun. Minnettarım, var olun. Allah razı olsun. Ve nəzərinizə çatdırım ki, əziz dostlar, bugün həm də bizim bir 16 yaşlı dostumuz var, Murad Ağabalıoğlu. Onun ad günüdür, təbrik edirik. Murad Ağabalıoğluna bir alqışlar gəlsin. 16 yaşı tamam olur, təbrik edirik. Ve bir məlumatı da nəzərinizə çatdırım ki, inşallah bu ayın 29-unda, avqust ayının 29-unda bizim gənc istedadlı xanəndəmiz Mirələm Mirələmovun toy günüdür. 29 avqustda Mirələm Mirələmovun toy günüdür. Təbrik edirik qardaş bəri başdan. Allah səni xoşbəxt eləsin. Var olsun sənin o səsin və hər zaman o gözəl ifalarınla bizi öz dünyana apar. Və indi isə bu gözəl gecəmizi davam etdiririk. Gecəmizin davamında Ramil qardaşımı dəvət eləmək istəyirəm bura. Ramil qardaşım, rica eləyərdim ki, buyurasınız. Hal-hazırda vaxt Ramil bəyindir və Ramil bəyin gözəl ifasından sonra, təbrikindən sonra İkram bəydən xahiş edəcək Qarmon, İkram Qarmondan. İkram bəy, xoş gördük sizi, salamlayıram. Sizdən ricamız olacaq ki, Ramil bəyin gözəl ifasından sonra siz buyurub gələsiniz gözəl musiqi tövbənizlə bu günümüzə bir xoş xatirə bəxş eləyəsiniz. Operatorlarımız var olun, çox böyük əziyyət çəkirsiniz. Xidmətçilərimiz dayanmadan burada gələn qonaqlarımıza xidmət göstərirlər. Emil Bədəlov hal-hazırda təşrif buyurdu bu gözəl gecəmizə. Emil qardaşımı salamlayıram, xoş gördük əzizim. Nuş olsun, Əli qardaşım, Əli Firuz buradadır. Xoş gördük səni. Bəli. Belə, hamı hazırdır. Ramil qardaşım. Mənim gəlməmsən. Ramil qardaşım, gözəl ifası ilə, gözəl günə bir rəng qatacaq. Buyur. Thank you.
dinleyiciler. Bir daha sintezatör Nati, Nagara, Ceyhun Dağlı, Qoşada Eldəniz və Hacı Eyvaz. Özünüz bilirsiniz de, yani Hacı Eyvazın adı geldi, bilirsiniz ki, hansı alətdir. Eşk olsun, var olun, minnətdaram. Ramil Bey, teşekkürler, yorulmayasınız. Və gecəmizi devam etdirir. 490 Mercedes, rica edilir, 490 və bir də Volkswagen var burada, 949. Xahiş olunur, bir dənə yol verin. Cemal Bey gedmək istəyir, tələsir. 949 Volkswagen. Kimindirsə təcili olaraq yaxınlaşsın. Mən İkram Bey'i bura dəvət etmək istəyirəm. İkram Bey, rica edirəm, buyurub gələsiniz. İkram Bey'i dəvət edirəm, buyurun. Yaxşı. Rəşad ara getdi. Rəşad. Rəşad qardaşımız ara getdi. Bizi qorusun. Bu gözəl gündə, bu gözəl anlarda siz bizə gözəl dünya bəxş edirsiniz. Var olun deyirik. Anar Mirzəyevi görən olsa rica edirəm. Dəvət edək onu, buyurub gəlsin. Əyləşsin səhnəmizdə. İkram əlimin ifası olacaq. Təbii ki, Anar Mirzəyev də dəvət olunur. İndi gələndən sonra Anar Mirzəyev əyləşər. İkram bəyin ifasını eşidək. İkram bəyin ifasının ardınca Anar Mirzəyevi səhnəyə dəvətləyəcək. Anar, xoş gördük. Güzel günlerde görüşelim. İkram Bey'in ifası, indi istirsən eyləş, yoksa onun ifasının ardınca güzel ifalar. Axır nağara sizindir, buyurun, eyləşin. Bu musiqi dünyasında da birbirlerini, bak bu əvəz etmək, birbirine öz aletlerini ötürmək çok güzeldi. Allah bu mehribançılığı əlinizdən almasın. Ama Əfqan, Tərlanı salamlayıram, Tərlan kardeşim de geldi, hoş gəlib, səfa getirmişsən. Elnuru da bayağıdan tərifləyirəm, ama boş yerə tərifləmirəm sizi. Kardeşler, artık 3 nəfər var və maşallah elə bizim bu musiqi dünyasından olan bizim gözəl kardeşlerimiz dursa rəqs eləməyə, inanın ki, Əfqan, səndən də yaxşı rəqs eləyirlər. Ama gərək Əfqan, birinci sən durasan, sonra Elnur gəlsin, sonra Tərlan gəlsin ki, kardeşler bayağıdan deyir ki, rəqs eləmək istəyirik. Ona görə də xahiş edirəm, bunu da nəzərə alın. Bilin ki, rəqs işləri də artıq sizlik deyil, çünki bugün hər birimiz bizim Eka kardeşimize kömək edirik, çünkü Eka çok heyecanlıdır. Ona göre de gelin destek olaq, onun heyecanı biraz azalsın, bugünümüz de hoş olsun. Benim qonşum Elnur'u da salamlayıram. Taliye kardeşimi de salamlayıram, hoş gördük her birinizi. Gülağam əlim, hoş gelip səfa getirmişsiniz. Allah size can sağlığı versin. Həmişə böyle güzel günlerde görüşək, məclislərimizin yarışığı olasınız. İkram Bey. Buyurun. Mehman Bey'den de rica edeceği zərb. Mehmandan. Buyurun gelsin öz yerine. Thank you.
Thank you.
Kiran Bey, minnettarız. Çok sağ olun, var olun.